belə bir deməli şayələr mi deyim, məlumatlar mı deyim dolaşmaqdadır ki, Azərbaycanlı həkimləri hətta cərrahi əməliyyatlara, daha doğrusu Azərbaycanlı həkimləri Türkiyədə cərrahi həkim əməliyyatlara buraxmırlar. Onlar sadəcə asistentlik edirlər. Şəxsən mənim bununla bağlı şübhələrim var, çünki ortada ən azından böyük bir örnəyimiz var sizin timsalınızda. Siz özünüz bir müddət bundan əvvəl bütün səhiyyə, nəinki səhiyyə, hətta ictimaiyyətdə də məlumdur ki, siz özünüz Türkiyənin şəhərlərində birbaşa eyni Türk həkimlərinin sahib olduğu hüquqlar kimi orada əməliyyatlar icra etmişsiniz. Sizin örneğinizden savayı, mesela bu Malatya əməliyyatını mən hatırlamaq istəyərdim, digər başqa örnekler var. Bundan savayı, ümumiyyətlə bu dedikleri doğrudur mu? Azərbaycanlı həkimləri Türkiyədə sadəcə asistentlik etməyə icazə verirlər, cərrahlıq eləməyə icazə verirlər. Doğrudur mu? Hayır, burada bu bir məsələ var, bir incə mətləb var, onu bilmədən belə söyləmək yanlış ola bilir. Bu incə mətləb nədən ibarətdir? Azərbaycandan Türkiyəyə gedən həkimin statusu orada nədir? Əgər o rəsmi qaydada Türkiyədəki kimi imtihan verib, oranın türlər buna asistanlıq deyir, biz də buna rezidentura deyirik. Rezidenturasını qazanıbsa, onun haqqı da, hüququ da Türkiyədə olan digər türlər kimi eynidir. Heç bir arasında fərq yoxdur. Hətta bəzən bizimkilərə daha çox yer verirlər ki, siz tamam, mütləq gedib sonra da bizi, Azərbaycanda bizi təmsil edəcəksiniz, ona görə siz daha yaxşı olmalısınız. Bu birinci, bunların heç bir fərqi yoxdur. Bir də var ki, gənc həkim burada Azərbaycanda təhsilini davam edir və işləyir, müvəqqəti olaraq ora kurs üçün gedibdir. Deyəlim, biliyini və onlar türlər bilgi və görgüsünü artırmaq deyil, təcrübəsini artırmaq üçün gedibdir. Təbii ki, ona çatan kimi əməliyyat verməzlər. Zaten qanunları da icazə vermir. Sən Türk diploma olmayan bir adamın, Türkiyədən almış diploma olmayan bir adamın gedib Türk vətəndaşına müdaxilə eləmək haqqı yoxdur. Təbii ki, onlara gözləmçi deyirlər. Gözləmçi statusundadırlar. Onlar baxıb seyr eləyə bilərlər. Bunların hüququ. Hələ onları asistan olaraq alırlarsa nə gözəl, nə mutlu. Heç Avropada, məsələn Amerikada, Kazan, digər ölkələrdə belə şans da yoxdur. Yenə Türkiyədə heç olmasa asistan alırlar. Yəni, buradan ora kurs üçün gedənlərə, amma dediyim kimi bir də başa dönürəm, oranın asistanlığını qazanmış bir adamlara heç bir məhdudiyyət yoxdur. Sizi qane eləyəcək qədər, müəyyən qədər fəaliyyətləri var mı bizim həkimlərin? Var, təbii ki, vaxtaşırı hər kəs də gedir, biz özümüz də gedirik. Mən özüm də bəzi sahələrdə haradasa biraz əksiliyim varsa və yaxud da unutduğum varsa, təcrübəli bir hocanın yanına lazım olanda gedər bir iki əməliyyatına baxaram, seyir eləyərəm ki, görüm mən nəyi unutmuşam bu və yaxud da yeni bir şey eləyirlər, yaxşı bir şeylər onlardan götürərəm. Var belə, özdə davamlıdır, bir günlük, iki günlük deyil. Və artıq bir də bir şey var ki, buradan Türkiyəyə gedib öyrənmək üçün, dediyim kimi, ya gedib asistan olub orada çalış, orada onlar kimi yetişəcəksən və yaxud da buradasansa vaxtaşırı gedib müəyyən sahələrdə gedib təcrübəni artıracaqsan. Təcrübəli adam üçün də gedib aylarla bir yerdə oturub deyəlim, baxmağa ehtiyac yoxdur. Deyəlim, bir adam ötküsəsini eləyirsə, yaxşı mı eləyir, pis mi eləyir, düz mü eləyir, yanlış mı eləyir, onu öyrənmək üçün sən 5-6 əməliyyata gedib baxıb bir həftə sənə bəs eləyir. Amma sən gedib ixtisas öyrənmək istəyirsənsə, onda sən ixtisası öyrənməyinin yolu yatağı var bunların. Onda o proqrama girəcəksən, rəsmi qaydada onda təbii ki, öyrənəcəksən. Yoxsa bir gözləmçi statusunda gedib, sonra gedib sən ixtisas öyrənmək o olmaz.